رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي. اللهم قربني فيه الى مرضاتك وجنبني فيه من سخطك ونقماتك ووفقني فيه لقراءة آياتك برحمتك يا أرحم الراحمين. آمين يا رب العالمين. Allahın salamı olsun siz möhtərəm möminlərə və bizi izləyən, dinləyən hər kəsə. Allahımıza sonsuz həmdlər, sənalar və şükürlər olsun ki, bu rəhmət, bərəkət, məğfirətlə dolu olan ayın ikinci səhərində bizləri yenə öz evində ona ibadət etməyi nəsib etdi. Doğrudan da bu əməlimiz üçün, bu Allahın bizə xüsusi inayəti üçün biz Rəbbimizə nə qədər şükürlər etsək, yenə də azdır. Məscid Allahın evi və qılınan namazın fərqinə və üstəlik cəmaatla qılınmasını nəzərə aldıqda, bu nimətin biz istəsək şükürünü, təşəkkürünü edək, ömrümüz yetməz. Və in təuddu ni'mətəllahi la tuhsuha. Allah Quranda buyurur ki, mənim sizə verdiyim nimətləri saymaq istəsəniz, sayıb qurtara bilməzsiniz. Bu Allahın bizə sonsuz rəhməti və lütfüdür ki, Allah ömrümüzdən bu fürsəti bizə vermiş ki, biz Allah evində bu rəhmət, bərəkət, məğfirət olan ayında, onun sübhündə, açılan səhərində Rəbbimizə, siz mömin qardaşlarımızın, kənd qəsəbə sakinlərimizin iştirakı ilə cəmaat namazı qılaraq birlikdə dua edirik. Bildiyimiz kimi, hər gün günümüzün duası ilə, Ramazan ayın ki, hər gününün, 30 günün, hər gününün öz duası var. Günün duasını oxuyaraq və günün duasının ətrafında müəyyən qədər danışıb və sonda dua edib hər birimiz öz evlərimizə və işlərimizin ardınca gedirik. Günümüzün ikinci duasında bugün Rəbbimizdən üç dua edirik. Allahım qarribni fihi ila mərzatik. Ey mənim Allahım, bugün məni sənin razı qaldığın bəndələrindən et. Və ya Allahım, bugün məni sənin razı qaldığın işləri görməkdə yardımcı ol. Və cənnibni fihi min səxətikə və nəqimatik. Ey mənim Allahım, o işlər ki, sənin qəzəbinə və bəlanın mənə gəlməsinə səbəb olarsa, məni o işlərdən uzaq et. Və vəqfiqni fihi li qəraəti ayatik bir rəhmətikə ya ərhəmən rahimin. Səni and verirəm öz mərhəmətinə, ey bağışlayanların ən mehribanlısı, bugün sənin kitabın olan Quran-ı Kərimdən oxumağı mənə nəsib et. Üç dua etdik. Birinci duamız budur ki, Allahümme qarribni fihi ila mərzatik. Ey mənim Allahım, bugün məni sənin razı qaldığın işləri görməyə müvəffəq et. Yəni, mənə yardımcı ol, mənə kömək ol. Sənin razı qaldığın işləri görəm. Yəni, əgər insan buna nail ola bilsə, bu hədəfə çata bilsə, məqsədə yiyələnə bilsə ki, Allahın razı qaldığı işləri görə, o Allahın razı qaldığı qulu olar və bəndəsi olar. Əgər bir nəfərdən də Allah razı qalarsa, o əhl-i behişt olar. Hətta tarixdə var, bir nəfər ərəb gəlir Ağa Rəsulullahın yanına, Peyğəmbərin yanına, buyurur, ya Rəsulallah, çətinliyim var, məni dua elə. Həzrət buyurur ki, Allah səndən razı qalsın, Allah səndən razı olsun. Biraz keçir, kəm hövsələ olub, ya biraz görərsən insanın o dərdi, başına gələn qəm, qüssə, müsibət insanı biraz kəm hövsələliyə meyilli eləyər.
Buyurur, ya Rəsulallah, məni dua elə. Həzrət ikinci dəfə yenə təkrar buyurur ki, Allah səndən razı qalsın. Biraz keçir, üçüncü dəfə bu ərəb deyir, ya Rəsulallah, mən bayaqdan iki dəfə sizə deyirəm, məni dua edin. Siz elə bir kəlmə deyirsiniz ki, Allah səndən razı olsun. Axı, niyə məni dua eləmirsiniz? Həzrət üçüncü dəfə buyurur, yenə təkrar olaraq, Allah səndən razı olsun, Allah səndən razı qalsın və izahını buyurur Həzrət. Buyurur ki, mən sənə Rəbbimdən ən böyük duanı edirəm. Əgər bir quldan, bir bəndədən, bir adam övladından Allah razı qalarsa, o əhli behişt olar. Mən də istəyirəm sən əhli behişt olasan, cənnətə gedəsən, mən bir dua edirəm ki, sən behişt əhli olasan. Odur ki, deyirəm, Allah səndən razı qalsın. Baxın, Allahın bizdən razı qalmasını biz cavabını özümüzdə tapa bilərik. Çox sadə bir yanaşım edək. Əgər istəyirsən, biləsən, Allah səndən razıdır ya yox, bax, sənin Allahdan necə gündəli işlərində razı qalmağından, hərə bir şeydən gələylənir. Əlbət, hərənin imtihan səbəbləri də müxtəlifdir. Səni imtihana çəkdiyi səbəblə Allah məni çəkmir. Məni də imtihana çəkdiyi səbəblə səni çəkmir. Hərəmizin özümüzə görə bir imtihan sorğu-sualımız var. Odur ki, görək Allahın bizi sınaq və imtihana çəkdiklərində biz Allahdan razıyıq mı? O zaman bu sualı, cavabı özümüzdə tapdıqda əmin olarıq ki, Allah bizdən razıdır. Baxın, kimisinə Allah Quranda nə buyurur? وَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ مِّنَ الْخَوْفِ وَالْجُوعِ وَالسَّمَرَاتِ وَنَكْسٍ مِّنَ الْأَنْوَالِ وَالْأَنْفُسِ وَالسَّمَرَاتِ وَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ Biz insanları müxtəlif yollarla imtihana sınağa çəkərik. Bəzilərini qorxu vasitəsilə, bəzisinə verdiyimiz malı ondan almaqla. Malı dövlət sərvət verir, amma onu səndən alanda görək, yenə Allaha olan o inam, əqidə, əvvəlki şükrün, təşəkkürün yerində qalır, yoxsa yox. وَالْاَنْفُسِ وَالسَّمَرَاتِ Bəzisinin imtihanı canlarla olar, atanın, ananın dünyadan dəyişməsi ilə. وَالسَّمَرَاتِ Səmərat meyviyə deyərlər. Əslində, insan həyatında onun övladı, onun meyvəsinə bənzəyir. Bir bağban ağacı nə qədər çox bəsləyib, ona rəqbət bəsləmiş olsa da, amma o ağac bəhər bar verəndə ona daha çox, hətta bunu alimlərin izahında və hədislərdən məlum olur, aramızda baba olanlar var, Allah bütün övladlarımızı əməli salihlərdən qərar versin və o ailələrdə ki, övlad səsi, körpə səsi gəlmir, bu ayın hörmətinə o ailələri sevindirsin inşallah. Adətən belə elmizən arasında, cəmaat arasında dildə bir məsəl var. Deyərlər, dövlətdə dəvə, övladda, bunu hamımız dilimizdə əzbər eləmişik də. Sual yaranır, mən dəfələrlə, yəni özümdən böyük olub o baba olanlarda, xüsusilə ilk nəvə sahibi olanlardan bunu soruşmuşam ki, doğrudan da mı belədir? Hamısının cavabı olub ki, bəli, nəvə övladı insan üçün tamamilə unutmaq anlamında yox, amma onun dünyaya gəlməsi sanki özünə məxsus bir istək, rəğbət. Buna bənzədilir ki, məsələn, İnsan həyatında onun övladı ağacdırsa, amma onun barı olanda o daha insan üçün xoş olar deyə, o baxımdan. Və burada da Allah bəzilərinə övladla imtihana sınağa çəkər.
Övladı verərkən insan Rəbbinə şükürlər edər. Amma onu aldıqda görək Allahın təqdirinə təslim olub, Allahın onun sınağa çəkməsinə dözə bilir yoxsa yox. Və ya şeytan ona vəsvəsə edir ki, nədən Allahım sənin ibadətində, namazım yerimdə, orucum yerində, nədən övladımı əlimdən aldın deyə. Baxın, atanın, ananın əlindən alınması da imtihandır. Övladı vermiş, əlbət çətin insan üçün övladından keçər. Amma necə o qızıl yandıqca daha saflaşar? Allah istədiyi bəndəsini imtihan edə-edə, o yandıra-yandıra, yəni məcazi mənada, o müsibətlər içərisində çətinliklə qarşı-qarşıya gəldikdə, o sınaq nəticəsində daha da onun məqamını yüksəldər. Və burada Allahümme qarribni fihi ilə mərzatik, ey mənim Allahım, bugün mənə sənin razı qaldığın işləri görməyə yardımcı ol deyə Rəbbimizdən istəyirik. Baxın dünyanın işinə. İnsan dünyaya gələndə, bunu yəqin ki, hamı müşahidə edibdir, indi aramızda evlənməyən bir neçə qardaşlar var, onlar da inşallah evlənərkən şahidi olarlar. Uşaq dünyaya gələndə, uşaq ağlayır, amma hamı gülür, yəni sevinc, təbəssüm insanların üzündə var. Amma dünyadan gedəndə, baxın, insan özü dünyadan gedir, amma onun çevrəsində olanlarsa onun üçün nə edir? Ağlayır. Dünyaya insan gəldikdə özü ağlayır, çünki artıq ora örgəşib. Ora örgəşib. Ananın bətninə, orada ananın bətnində qidalanmağa alışıb, örgəşib. Oradan kənarlaşanda bu dünyaya gələndə bu yer ona yaddır deyə, oradan çıxanda nə edir? Ağlayır. Yəni, insanın bu fitrətində var. Məsələn, 20 il, 40 il, 50 il görsən bir yerdə qalırsan, oradan kənarlaşanda gözün dolur. Və yaxud illər sonra oradan keçəndə o məhlədən, o evin yanından o uşaqlıq xatirələri yadına gəlir, özündən asılı olmayaraq bir kədərlənirsən. Məsumlarımız buyurur, İmam Əli əleyhissalamdan da hədis, buyurur, dünyada elə yaşa ki, necə sən dünyaya gələndə ağlayırdın, onlar gülürdü, əks olsun. Sən dünyadan gedəndə güləsən, ölümü təbəssümlə qarşılayasan, çevründə olanlar, yanında olanlar sənin üçün nə inəsinlər? Ağlasın. Bu tam əksidir. Yəni, gəlişlə gediş bir-birinin əksini. Mən böyülük olmasın, yəni təcrübəmdən şahid olmuşam ki, dəfələrlə hal şahid olmuşam ki, istər cavan qoza fərq eləməz. Dünyasını dəyişənin ki, təşkil cənazəsinə, dəfininə dəvət eləyiblər. Elə yerlər şahid olmuşam ki, yəni bir nəfər ağlayanı olmayıb. Cənazəni, tabutu evdən götürürlər, həyətdən götürürlər. Onun dalıca, ardıca bir nəfərə ağlamır. İstər cavan, istər qoca. Gərək, əleyhissalam buyurur, dünyada elə yaşa ki, dünyadan gedəndə sənin üçün ağlayan olsun. Yəni, sənin o xeyrül əməlin üçün, insanlığın üçün, şəxsiyyətin üçün, varlığın üçün, yəni sənin varlığınla yoxluğun fərq eləsin, bilinsin. Odur ki, necə insan dünyaya gələndə, uşaq dünyaya gələndə özü ağlayır, çevrəsindəkilər sevinc əlaməti olaraq gülür, dünyadan da gedəndə insan əməli ilə, o ki, hədislərdə var, eləsinin gözünə Cənab-ı Əzrail, Mələkül Mot, ölüm mələyi elə bir şəkildə görünər ki, o yaşına, ölüm anına qədər ondan bədheybət, qorxulu bir heykəl, görkəmli bir varlıq görməyib. Təbii ki, o qəmli, qüssəli, xoflu, vəhşətli gedər. Amma bəzisinə elə gözəl görkəmdə görünər ki, o anına qədər
ondan xoş surət, xoş sima görməyib. Və buradakı buyurur, Allahümə qarribni fihi ilə mərzatik, ey mənim Allahım, bugün mənə səndən razı qaldığın əməlləri etməyə yardımcı ol. Bugün mənə sənin o razı qaldığın işləri görməyə kömək et deyə Rəbbimizdən diləyirik. Və ikinci dua, və cənnibni fihi min səxatikə və nəqimatik. Allahım, bugün məni sənin qəzəbinə və mənə bəlaya səbəb olacaq, gəlməsinə səbəb olacaq işləri görməkdən uzaq et və mənə yardımcı ol ki, mən o işlərdən uzaq olum. Əslində, bizim bəzi əməllərimiz səbəb olur bizə bəlalar gəlsin. Allah heç bir zaman bəndəsinə zülm etməz. Allah zalim deyil. Amma biz özümüz özümüzə nə edərək? Zülm. Hətta Duay Kümeyldə Əmirül Müminin əleyhissalam nə buyurur? Allahım məqfir zünubiyyəlləti tunzilül bəla. Allahım, mənim o günahlarımı bağışla ki, bəlanın gəlməsinə səbəb olur. Əslində, biz dünən buna işarə etdik, qısaca olaraq bunu da deyəm, sözümü tamamlayan. Əslində, bizi üç növə bölüblər. Bir, somul am, somul xas və somul xas, xassul xas. Bir ümumi oruç tutmaq, bir xüsusi oruç tutmaq, bir də xüsusilərin xüsusisinin oruç tutması. Birinci mərhələdə ümumi oruç tutan insanlar aiddir, çox asan ilkin mərhələyə daxildilər. Yalnız yemək və içməkdən, o orucu pozan 9 səbəbdən özünü saxlayır. Yəni, o başlanlıqda, məsələn, çox su içərlər, çox yiyərlər ki, gün ərzini eynəməsinlər, susamasınlar və acmasınlar. Və səbirsizliyi ilə iftarın gəlişini yalnız yemək və içmək üçün gözləyirlər. Biz əlbət demirik, ya, bu cür oruc düzdür. Yox, ola bilər indi bir neçə gün, iki gündür şeytan vəsvəsə edir, tuta tutmaya. Biz bunu deyəndən sonra diyetə ilə beləncəyə Allah qəbulləmir, onda tutmayaq, istəyə babalın, vizrin, vəbalın bizim boynumuza qoya. Bu cür olmasın. İstəyirəm mən o həqiqəti sizlərə söyləyəm. Baxın, hətta bəzən görürsən iftar açanda o qədər yeyir, o qədər mayı qəbul edir ki, ta ayağa da dura bilmir. Hələ uzanıb, çəpəki, yanaki ilə uzandığı yerdə də görürsən, yeyir, içir. Bu birinci qrupa daxildir. Yəni, onlar yemək və içməkdən yalnız və yalnız onlara yemək və içmək, yəni ac qalmaq və susuz qalmaq qalar. Mənəvi mərhələdir bu. Bu, ən ilkin və görünən tərəfidir. Amma ikinci somul xass odur ki, onlar bədən üzvlərini qoruyur. Birinci mərhələ yalnız yemək və içməkdən qoruyur, amma dilini qoruya bilmir. Gözünü qoruya bilmir, qulağını qoruya bilmir. Birinci mərhələdə bunlar olmur. Axı, oruc olmaqla Qur'an-ı Kerimdə Əl-Bəqərə surəsində Allah buyurur ki, Yə əyyuhəl-ləzinə əmənu, istəinu bis sabr və salat, innallaha məəs-sabirin. Ey iman gətirənlər, oruc və namazın vasitəsilə Allahdan kömək diliyin və Allah səbr edənləri sevir. Yəni, oruc insana səbri öyrətməlidir. Namaz insana səbri öyrətməlidir. Namaz qılmaq, oruc tutmaq səbrə bir vəsilə olmalıdır. Amma bəzən görürsən, elələri olur aramızda. Oruc tutanda evdə hamı, məsələn də xanım deyir, abala, məsələn, oğul, səsü çıxartma, atom bugün oruc tutub. Bu cür, axı, Ramazan el-Mübarəkdə namaz və oruc səbrə vəsilə olmalıdır. Amma biri ilə məsələn danışırsan, deyir orucan, təb, biraz danışsam, kəm hövsəliyəm, ağır söz deyərəm, iftardan sonra məsələn danışarıq. O söz oruc halda da olmaz, əgər
o ki, iftarı gözləyirsənsə, iftardan da sonra olmaz. Yəni, bu məsələdə diqqətli olmalıyıq ki, əslində oruc olmağımız bizə səbrə vəsil olmalıdır. Amma əfsuslar olsun, bəzilərimiz üçün səbirsizliyə vəsil olur. Yəni, uşaq, məsələn, uşağın xüsusiyyətidir çox sual vermək. Sən, məsələn, 40 yaşıva, 50 yaşıva çatıbsan, hələ də səhv eləyirsən, hələ də xəta və nöqsandasan. 40 il sən bu səhv və xətaya yol verirsənsə, 6 yaşında, 7 yaşında uşağın təbii ki, xəta və nöqsan olar. Amma siqaret çəkənsən, siqaretin dəmi gəlib deyə, ya biraz acmısan, həmişə, məsələn, saat 1-də yeyirdin, indi saat 4-dü, 5-di, bunlarla biz ailədə və övladda, çevrədə tünd xasiyyət olmaqla biz orucumuzun tutduğumuz əməlimizin savabını əlimizdən verməyək. Odur ki, ikinci mərhələ bunlardan özünü qoruya bilir. Xüsusi oruc tutanlar gözlərinə sahib ola bilir, dillərinə sahib ola bilir, qəlbə sahib ola bilir. Bu, somul xassıdır. Amma üçüncü mərhələ somu xassil xass. Yəni, xüsusi oruc tutanların daha xüsusi orucu üçüncü mərhələdə onlar Allaha yaxın olanlar, övliya, övsiyaullahların məqamıdır ki, üçüncü mərhələdə artıq insanın bədən üzvləri ilə, zahiri üzvləri ilə yanaşı onların daxili, hətta ruhu belə yalnız Allaha yönəlir. Yəni, onlar nəinki dilləri ilə kiminsə qəlbini qırmır, hətta fikirlərində belə kiminsə haqqında suizənn eləmir. Yəni, dilinə gətirmir bir yana, hətta fikirlərindən belə günah keçmir. Hətta kiminsə haqqında fikirdə belə bədgüman olmur. O fikir ki, Allahla bəşərin özünə aiddir. Yanındakı eşitmir, yanındakı görmür. Amma Allahla özü, bu övliya və övsiyaullahın məqamıdır. Və duanın sonuncu hissəsində buyurur və vəffiqni fihi li qiraəti ayatik ya ərhəmən rahimin. Ey mehriban və bağışlayanların ən mehribanı olan sənə and verirəm öz rəhmətinə, bugün mənə sənin kitabın olan Qurandan oxumağı mənə nəsib et deyə. Bunu unutmayaq, hədislərdə varımızdır, Ağa Rəsulullah buyurur, doğrudan bu rəhmət, bərəkət, məğfirət ayıdır. Bu ayda Qurandan bir ayə oxumaq, digər 11 ayda bir Qur'anı xətm etməyə bərabərdir. Çalış ilə Qur'an oxuyan əzizlərim xüsusilə, 30 cüzdür Qur'an, günümüzə bir cüz oxuyaq. Xətmi Qur'an ayın sonuna qədər olsun. Ola bilər, indi aramızda Qur'an oxuya bilməyənlər var. Məyus olmasınlar. Həm surəsi, İxlas surəsi Qur'andandır da. Birinci surə və 112-ci surə. Fatihə surəsi ilk surəmizdir. İxlas surəsi də 112-ci surədir. Ayə etibarilə hesabladıqda 13-14 ayədən ibarət, 7 Fatihə, 7 də Bismillahları da hesab etmiş olsa, yəni hər bir ayə bir Qur'an xətminə bərabər. Bunu ki, əzbər bilirsən, dünyasını dəyişənlər üçün, şəhidlərimiz üçün, bivaris, bədvarislər, övliya, övsiyalar üçün bunları oxuyaq. Məsələn, Bismillahirrahmanirrahim özü bir ayə hesab etmiş olsaq, deməyin elə bir xətmi Qur'ana bərabərdir. Elhamdülillahi Rəbbil aləmin digər ayda bir Qur'anı xətm etməyə bərabərdir. Yəni, Allah bu ayda bu fürsəti bizim üçün veribsə, nədən biz bundan istifadə etməyək? Allahım, bugün mənə sənin kitabın olan Qur'andan oxumağı nəsib etdiyə Rəbbimizdən diləyirik. Demək, duanın xülasə mənasını deyək və duamızı edək, sözümüzü bitirək. Allahümmə qarribni fihi ilə mərzatik. Ey mənim Allahım, bugün mənə
sənin razı qaldığın işləri görməkdə kömək ol və yardımcı ol. وَجَنِّبْنِي ف۪يهِ مِنْ سَخَتِكَ وَنَقِمَاتِكَ Ey mənim Allahım, sənin qəzəbinə və bəlanın gəlməsinə səbəb olan işlərdən məni uzaq et. وَوَفِّقْنِي ف۪يهِ لِقِرَاءَةِ آيَاتِكَ بِرَحْمَتِكَ يَا اَرْحَمَ الرَّاحِمِينَ Ey bağışlayanların ən mehribanlısı, sənin rəhmətinə and verirəm. Bu ay və bu gün xüsusi olaraq sənin kitabın olan Qur'an-ı Kerimdən oxumağı mənə nəsib etkinən. Amin, ya Rəbbəl, aləmin. İlahi Pərvərdigara, bu gün sənin üçün tutduğumuz orucu və etdiyimiz ibadəti bizdən ali dərəcədə qəbul etkinən. İlahi Pərvərdigara, o şəxslər, əzizlər ki, dua etmələrini bizdən istəyiblər, ad-ba-ad çəkməyə hacət yox, ehtiyac yox. Allah o mənzuri niyyətdə olanlarımızın hacətlərini rəva etkinən. İlahi Pərvərdigara, bu ayın bağışlanmış qullarından bizi qərar verginən. İlahi Pərvərdigara, dünyasını dəyişən ata-analarımıza rəhmət etkinən. Vətənimizin keşiyində, qulluğunda duran qardaşlarımızı yerin göyün afatı bəlasından amanda saxlaginən. İlahi Pərvərdigara, qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar etkinən. İlahi Pərvərdigara, Ağamız İmam-ı Zəman əleyhissalamın zuhurunda təcil etkinən. İlahi Pərvərdigara, bizlərin xəta və nöqsanlarını bağışlayaraq ağamızın sadiq dostlarından və sirdaşlarından qərar verginən. İlahi Pərvərdigara, sayımızı günü gündən artırginən. Muhammed o al, Muhammedə üç uzalı Muhammedi sələvat zikrilər. Allahımızın ibadətlərini qəbul etdiyimiz orusların ali dərəcədə qəbul olması üçün salavat. Gün və gün zəlimizin artması və şeytanın üzərində nail olması üçün salavat.